خارج از جو مجهز شدند. این رزمایش برای دستیابی به اهداف نهایی خود ادامه دارد. Rahmetullah. Lütfen bu ses. Esselamu aleyküm ve rahmetullah. Lütfen bu sesimi çok dikkatle kulak asın. Burada hikmetli olacak bir yerler var. Sizi dağıtıp oraya getirmek istiyorum. Biz bilirik ki Azerbaycan'da olsun ve başka devletlerde olsun İmam Hüseyin'in merasimi günü insanlar başlarını, sinelerini yarırlar. Bunu heç kəs inkar eləmir ki. Eləyirlər, elə deyilmi? Hamı deyir, bəli, eləyirlər. Aha, bəyənənlər də var, bəyənməyənlər də var. Gözəl. Bu yerdə iki yerə ayrılmışdılar. Bəyənənlər, yəni bu şeyi doğru görənlər, əşi burada nə var ki, deyənlər, başqa şeylər də deyir, xeyir, olmaz, bu cana qəsdir, belə şeylər olmaz. Mənim mövzum bu deyil, ha. Sizin de görün hara dağıtıp getirirəm. Deməli nə gördük biz? Şeytan Nəhlətullah bu qılıncı zalıma qarşı yönəltməlidir. Quran və sünnət deyir də. Bu qılınc zalıma qarşı yönəlməlidir. Amma şiələrin çoxluğu bu qılıncı zalıma qarşı yox, öz başlarına vururlar, öz sinələrinə vururlar, öz bellərinə vururlar. Bu yolla da onu göstəririk ki, sizə bunların elə özləri zalımdır. Halbuki zalıma qarşı qılınc inqilab olar, yox. Zalıma qarşı üsyan olar, yox. Əlbəttə ki, biz görürük ki, yox, bunlar elə zalımların ta kəndiləridirlər. Çünki qılınc zalıma qarşı çıxdığı an bunlar özlərinə qarşı çıxırlar. Dediyim yeri saxlayıram. Deməli, biz nə bildik? Biz bildik ki, bu kimi şiələr zalıma qarşı çıxmaq əvəzinə, zalıma qarşı qılınc çıxartmaq əvəzinə özlərinə çıxardırlar. Aha, İran hakimiyyəti bugünə kimi, diqqətli olun, bugünə kimi öz raketlərini, uzun mənzilli olan raketlərini efirdə insanlara göstərməkdən ötürü neyinirlər? Özləri özlərini vururlar. Bax, eyni şeydir ha. Qılınc zalıma qarşı çıxmalıdır, amma öz başlarına dəyir, öz başlarını vururlar. Raketlər zalım olan dövlətlərə gedib dağmadağın eləməlidirlər. Amma neyinirlər? Öz ölkələrində olan suyun içində olsun gəmi və yaxud da ərazisi olan bir boş yerdə maşına qururlar, oranı partladırlar. Eyni şey daha. İran hakimiyyəti başını yaranla heç bir fərqi yoxdur. Göstərdim sizə. Bu raketlər hara getməlidir? Zalimlara. Bəs hara gedir? İran hakimiyyətinin, İran dövlətinin içərisində olan boş əraziləri partladır. Subhanallah. Başını yaran şiyə ilə, diqqət, diqqət, başını yaran şiyə ilə dövlətdə oturan məmur arasında olan şiyənin nə fərqi oldu? Bu da qılıncı özünə vurur, o raketlərdə İran hakimiyyətinin içində partladırlar. Mən nə bilim, gəmilərin suyun içərisində maket qoyurlar və oranı partladırlar və yaxud da ki, torpağın üstünə bir maket qoyurlar, oranı partladırlar. Eyni bir şeydir. Baxın, həqiqətən də Allah həm və şükürlər olsun ki, həqiqətən də Allah subhanahu taala bizə verdiyi ağıldan istifadə edirik və görüntü, yəni qabağımızda qonşu ölkənin bir görüntüsü var. Ora baxırıq, görürük ki, həqiqətən də bunların cahilləri də cahildir, alimləri də cahildir. O raketlər zalımların hədəfinə, içərisinə girməli olduğu an öz dövlətlərində boş əraziləri partladırlar. Bununla da güya öz muskullarını,
başqa dövlətlərə göstərdilər. Xeyr, bu əslində belə deyil. Əssalamu aleykum və rəhmətullah.